Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Kredit və İnkişaf Agentliyi bu günə də fermerlərə payızlıq əkinləri üçün 75 milyon manat subsidiya köçürüb. Bu il subsidiyaların köçürülməsinə ötən həftədən başlanılıb. Əkin işlərinin başlanılması üçün artıq 180 min fermerin kartlarına vəsaitlər yönəldilib. Bu da fermerlərin əkin işlərinin erkən planlaşdırılmasına səbəb olub. Elektron kənd təsərrüfatı informasiya sistemində 474.520 fermer qeydiyyatdan keçib. Onların da 361.307 nəfəri payızlıq əkinlərini bəyan edib. Bu ildən yaşayış təyinatlı torpaqlarda əkin işlərinin aparılması üçün subsidiyaların verilməsi planlaşdırılır.